Bilmirdi. Müəllif Könül Elçin qızı. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Sən nə tez yoruldun, ay ötən illər. Bax nə tez ağardı o qara tellər. Bir zaman aynadan gülən o gözlər bilmirdi, yaşlarla dolmağı da var. Bir uşaq sevinci qalıb gözündə, hələ dünyaya heyrətlə baxır. Gəncliyin atəşi düşüb qəlbinə, bilmirdi bu odda yanmağı da var. Gah sevgi əkmişdi yaz çəməninə, gah da dərd səpmişdi qəlb zəmisinə. Hər bahar arzusu çiçək açardı, bilmirdi payızda solmağı da var. Hər bahar arzusu çiçək açardı, bilmirdi payızda solmağı da var. Bilmirdi payızda solmağı da var.